Arvan, necə bilirsən, bəlkə evimizi bağışlayaq nəvələrimizə? Ay kişi, bizim vaxtımız nə gəzir? Buna görə neçə sənət yığmaq, neçə qapı döymək lazımdır? Sənin heç dünyadan xəbərin yox imiş ki. İndi Əmlak Komitəsinin müasir onlayn sistemi var. Nə sistemi? Bax, evin çıxarışını aparırsan notariusə. Forma biri də, bağışlanmanı da orada çevik və şəffaf şəkildə kompüterlə həll edib, sonra da yaxındakı reyestr idarəsindən hazır sənəd alırsan. Nə yaxşı, deyirəm də, dövlətimiz həmişə bizi fikirləşir. Sağ olsun dövlətimiz, rahatlığımıza çalışır, bizə xidmət edir. Azərbaycan Respublikası Əmlak Məsələləri Dövlət Komitəsi. Sizin üçün çalışırıq.